Aa gördünüzmü? Toral Bayramov Bursaspora keçdi. Bursaspor azərkeşləri yazıb ki, Azərbaycan türkü Toral Bayramov artıq bizimlə. Toral da tanışdı. Ha o boyda Azəri deyiləndə Azərbaycan türkü dedizdirdiniz ki, Azərbaycanlı yerinə. İndi bunlar elə bilər ki, bütün Azərbaycan türkdür. Hə bunların özləri heç qərar verməyib türk kimdir. Gəh deyirlər vətəndaşlıqdır türklük. Bütün Türkiyə vətəndaşları türkdür. Kürdlər də türkdür, Lazlar da türkdür, Çərkəzlər də türkdür. Gəh də deyirlər yox yaşasın Turan, bütün Türk birliyi türk-türk. Hə bir qərar verin ha. Vətəndaşlıq deyil türklük. Türklük etnik mənsubiyyətdir. Azərbaycanlıdır vətəndaşlıq bildirən, Qazaxdır vətəndaşlıq bildirən, Özbək, Qırğızdır vətəndaşlıq bildirən. Amma hər Azərbaycanlı türkdür. Hər Qazax türkdür, hər Özbək türkdür, hər Qırğız türkdür. Hər türk türkdür deyə bilərikmi? Hər türk türkdür. Elə şey mi o? Paradoks yaşayır Türkiyə. Kimlik paradoksu. Ona görə də kimlik məsələlərində Türkiyəyə baxmaq lazım deyil ayqa. Onlar özləri də bilmir nə qarıyır.